Agro Uber. Artıq aqrotexniki xidmətlər daha əlçatan olacaq. Çünki fermer və mexanizator əlaqəsini təmin edəcək Agro Uber mobil tətbiqi istifadəyə verilib. Android platformasında fəaliyyət göstərən mobil tətbiqi yükləmə və qeydiyyatdan keçmək də çox asandır. Qeydiyyatdan keçmiş fermer istənilən mövsümdə müvafiq rayon və kənd üzrə aqrotexniki xidmətləri üzrə axtarış aparmaq imkanı qazanır. Fermerlərin həyatında ciddi dəyişikliklərə səbəb olan elektron kənd təsərrüfatı informasiya sistemidir ki, fermerlərlə dövlət arasındakı əlaqənin insan faktorunu tam aradan qaldıraraq şəffaflığı təmin edən və subsidiyaların verilməsində operativliyi tam şəkildə təmin edən bir sistemdir. Və bu prinsiplər əsasında bizim tətbiq etdiyimiz yeniliklər davam edir və bu günləri biz həmin yeniliklərdən birinin təqdimatını keçiririk. Mobil tətbiqdir Agro Uber. Aqrotexnik xidmət bazarında rəqabət mühiti formalaşdırmaq və nəticədə keyfiyyətli xidmətlərin və bazar tərəfindən qiymətləri tənzimlənən xidmətlərin fermerə çatdırılmasını təmin etməkdir. Və servisin hal-hazırda 42 rayon bölməsində 2800-dən yuxarı texnika vasitəsilə bu proqram təminatı vasitəsilə xidmətlərimizi bazara təklif edəcəyik. Amma bu o demək deyil ki, bu sadəcə aqroservislə məhdudlaşdırır. Xeyr, bunun üçün biz mobil tətbiqin hal-hazır ki, belə deyək, variantında biz həm bu sahədə fəaliyyət göstərən şirkətlərin bizə, belə deyək, rəqib sayıla biləcək şirkətlərin burada istifadə imkanlarını, eyni zamanda xidmət bazarında daha çox payı olan özəl mexanizatorların bu mobil tətbiqdən istifadə etmə imkanlarını yaratmışıq. Proqram fermerin seçiminə uyğun olaraq mexanizatoru təyin edir və sifarişi formalaşdırır. Məsələn, hansısa fermerə əkin işləri üçün traktor lazımdırsa, Agro Uber-də axtarış verərək uyğun mexanizatoru tapa və xidməti sifariş edə biləcək. Bu proqram təminatı vasitəsilə ilkin mərhələdə traktorlar və asan qoşulan texnikalarla göstərilə biləcək bütün növ aqrotexniki xidmətlərin həyata keçirilməsi mümkün olacaq. Mobil tətbiqdə xidmətin sifariş vəziyyəti proqram vasitəsilə izlənilir. Üçüncü tərəf olmadan fermerlərin birbaşa mexanizatorlara çıxışı təmin edilir və vahid mexanizator bazası formalaşdırılır. 400-ə yaxın mexanizator yerləşdirmişik. Bunlar aqroservis açıq səhmdə cəmiyyətinin texnikalarını istifadə edən mexanizatorlardır. Amma özəl mexanizatorlar və bu sahədə fəaliyyət göstərən şirkətlərin texnikaların qeydiyyatı üçün həmin application-ın yüklənməsi həmin şəxslər tərəfindən və qeydiyyatdan keçərək müvafiq istifadəçi, belə deyək, adı almaqla bu xidmətdən istifadədən yararlana biləcək. Qeyd edək ki, Agro Uber proqramı Azərbaycanda aqrar sahədə ilk dəfə tətbiq olunur. Agro Uber-lə aqrotexniki xidmətlər daha əlçatandır.